الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم ألم أعهد إليكم يا بني آدم أن لا تعبدوا الشيطان إنه لكم عدو مبين صدق الله العلي العظيم. Peygamber alı peygamberə sələvası şirdik. Allahümme Allah'ın salamı olsun siz möhtərəm məscid əhlinə, bizi dinləyən, izləyən hər kəsə. Bildiyimiz kimi bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır, günlərin ağasıdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən ruzili gün məhz bugündür. Və xüsusilə ayə və hədislərə istinad etdikdə bugün o gündür ki, yer üzəri haqsızlıqla, ədalətsizliklə, zülümlə idarə olunduğu bir dövrdə, zamanda sonuncu xilaskarımız, imamımızın gəlişi ilə ədalətsizliyin ədalətə, zülmünsə sülhə, əmniyyətə çevrildiyi bir gündür, məhcümə günü. Allahdan diləyək, Allah o günü görməyi cümləmizə nəsib eləsin inşallah. Amin. Və o gün üçün əməli və fikri baxımdan özünü hazırlayıb və əməlləri ilə ağamızın, sonuncu xilaskarımızın gəlişinə uyğun olan və əməli baxımından onun istədiyi kimi olan bəndələrdən olaq inşallah. Amin. Əlbət, hər cümə xütbəsi bir mövzu ətrafında ayə hədislərə istinad edərək danışırıq. Bugün Qur'an-ı Kerimin mübarək Yasin surəsinin 60-cı ayəsinin izah və təfsiri haqqında danışacaq və onun ətrafında. Ayənin qısaca mənası budur ki, Allah Teala Yasin surəsində buyurur, Ələm ahəd ileykum ya bəni Adəm, ey Adəm övladı, sizinlə əhd bağlamadım mı? Ən la ta'budu şeytan, şeytana ibadət etməyəsiz, ona uymayasız, onun dediklərinə boyun əyməyəsiz. İnnehu ləkum adubun mubin. Doğrudan da o sizin üçün açıq-aşkar bir düşməndir. Ayənin mənasından məlumdur ki, insanla şeytan arasında olan mücadilə və mübarizədən söhbət gedəcək bu xütbəmizdə. Yəni, qısaca söyləmiş olsaq, şeytanın vəsvəsəsi haqqında insanda nə kimi təsir edə bilər? Yalnız insanın fikrində şeytan təsirə malikdir, yoxsa əməlində də şərikdir? Yəni, insana nə isə gördürə, etdirə bilər, yoxsa yalnız pis fikri insana vəsvəsəsi ilə kifayətlənə bilər? Yəni, onun imkanları, insana təsir qüvvələri nə miqdardır? Yalnız fikir, yoxsa fikir və əməli ilə? Ayədən məlum olan budur ki, Allah Teala bizi düşmənimizlə xəbərdarlıq edir. Həmişə insan düşmənini tanıdıqda onunla ehtiyatla davranır. Yəni, həmişə düşməni ilə insan məsafə saxlayır. Amma Əli əleyhissalamın çox bu ayənin izahında bir tük ürpədəcək, doğrudan da insanı düşünməyi vadar edəcək bir ifadəsi var ki, Əmirül Müminin Əli əleyhissalam buyurur ki, Allahım, məni dostlarımdan qoru, düşmənlərimdən özüm-özümü qoruyaram. Yəni, insan düşmənini tanıdıqda həmişə məsafə saxlayır. Bilir düşmənidir deyə müəyyən söz və hərəkətlərdə ehtiyatını saxlayır. Amma dostlar, ehtiyatı saxlamırsan. Həyatda tarixi nümunələr, bəlkə də aramızda bizi izləyən, dinləyənlərin də arasında ən böyük udarların, zərbələrin dəyməsi bəzən insanın elə illərlə uşaqlıq dostu tərəfindən deyil. Çünki sən
dostluğa sirri açmışsan, zəif tərəfi bilərək məqam və şərait düşdükdə səni elə o zəif nöqtəndən sənin elə ən yaxın bildiyin dostumdurub. Odur ki, Əmirül Müminin əleyhissalam buyurur ki, Allahım, məni düşmənlərimdən özüm-özümü qoruyacaq qədər güc, qüvvə, istedad vermisən. Məni dostlarımdan qoru, düşmənlərimdən özüm-özümü qoruyaram. Və bu ayədə açıq-aşkar bizim düşmənimizin şeytan olduğunu Allah göstərmiş. Amma çox əfsuslar olsun ki, bir çox ümmət elə açıq-aşkar düşmənlə dostluq edir. Və bizim əməllərimizi gözümüzdə müəyyən qədər kiçildərək və etdiyimiz günahları kiçildərək Tanrının əməllərini pozmağa bizə sövq etdirir. Əgər baxmış olsaq, ilk günah ilə məhz Həzrəti Adəm və Həvva dönəminə baxsaq, biraz öncəyə qayıtmış olsaq və yaxud Həzrəti Adəmin ilk yaradılışına baxsaq, Allah Teala məlun şeytana əmr etdikdə Allahın əmrindən imtina etdi. Qur'an-ı Kerimdə açıq-aşkar surədə Allah Teala buyurur ki: "Vələqət xələqnakum summa savvarnakum summa qulna lil mələikəti cüdu li Adəmə fəsəcədu illa iblisə ləm yəkum minə sacidin." Biz sizi yaratdıqda, sizə surət forma verdikdə, ana bətnində 40 gün o tibbidə də var periodlar, yəni keçidlər. Yəni 40 gün nütfə müddətidir, 40 gün ələqə müddətidir, 40 gün müzğə müddətidir. Niyə el arasında, məsələn, dünyasını dəyişənə 40 saxlayırıq? Və yaxud el arasında var, deyirlər, 40-a çatım qılaram və yaxud da 40-ı keçdi deyir ta 40-dan sonra 40-ı can düzəlməsə, 40-dan sonra çətin düzələr, hətta şeytan əlin çəkər üzünə ki, 40-a can əgər Allah yoluna gəlmədin, 40-dan sonra çətin gələsən. Əslində bu 41 irfanda kamillik rəmzi kodudur. Baxsaq, heç bir peyğəmbər 40 yaşından tez peyğəmbərliyə çatmayıb. Yeganə Həzrəti İsa əleyhissalam idi ki, insanlar tərəfindən xanım Məryəm salamullah əleyhaya o pis nisbət, atasızlıq nisbəti verdikdə, o zaman Allah Teala vəhy etmişdi. Həzrəti Məryəm salamullah əleyha peyğəmbər olmasaydı da, amma Cənab-ı Cəbrail nazil olmuşdu. Və orada danışma, əgər kim nə sual verərsə, söz soruşarsa, bətnindəki uşağa işarət et. Yəni, Həzrəti İsa aleyhissalam ana bətnində ikən belə insanlarla danışardı. İnsanlara onun anasının ilahi əmr tərəfindən hamilə olduğunu, daşıyıcı bətində övlad olduğunu ispatlayardı. Və Həzrəti Adəm aleyhissalama səcdə edin əmrini verdikdə bütün mələklər səcdə edir. Ərəb surəsi 12-ci ayədən 30-cu ayəyə qədər. Yadınızda qalsa, məscidimizdə də əlhamdülillah Quranın tərcümələri var, evlərinizdə də şükürlər var. Ərəb surəsinin 12-ci ayəsindən 30-cu ayəsinə qədər məhz bu danışdığım hadisələr var. Mən xülasa şəkildə qeyd edirəm, daha izahlı orada baxa bilərsiniz. Bütün mələklər səcdə etdi iblisdən başqa. Qalə ma mənəkə? Allah iblisə buyurdu ki, sənə Adəmə səcdə et, mələklərə Adəmə səcdə et dedikdə, sənin səcdə etmənə nə mani oldu? Niyə səcdə etmədin deyə? Qalə, iblis cavab verdi ki, ana xayrun minhu. Mən ondan xeyirliyəm, ondan üstünəm, daha uzayam, yüksəyəm. Səbəb gətirdi ki, xalaqdəni min narin, fəxalaqdəhu min tinin. Məni oddan yaratmışsan, onusa torpaqdan yaratmışsan. Od torpaqdan üstün olduğuna görə mən ona heç vaxtı səcdə etmərəm. Qalə fəhbit minhə, fəmə yəkunu ləkə əm tətəqəbbərə fiyhə, fəxruc innəkə minə sağırin. Allah buyurdu, sən ki, mənim sözümün qabağında itaətsizlik edib, təkəbbürlük edirsən. Yəni, əsl həqiqətdə bugün ibadət etməyənlər məhz şeytanın
ilk etdiyi günahın daşıyıcılarıdır. Yəni, fərqinə varsalar da, varmasalar da, ilk Allaha ibadətə boyun qaçıran varlıq, yaradılış şeytan olmuş. Əgər bugün o bəzi insanlar var, görürsən, şeytanın gedişləri haqqında, insanı necə azdırması haqqında, onun taktiki gedişləri haqqında biz neçəsini çalışacaq söhbətimiz zamanı vurğulayaq. İnsanları necə azdırır, insanları necə Allahdan uzaqlaşdırır. Allah Teala buyurdu ki, sən olduğun məqamdan eyn, çünki Əli əleyhissalam Nəhcül Bəlağədə 192-ci xütbəyə baxsaz, uzun bir xütbədir. Xütbənin bir hissəsi məhz orada iblis haqqında danışır. Buyurur, 6000 il Allaha ibadət etmiş, yer üzərində elə bir yer olmamış, nöqtə olmamış ki, orada ibadət etməsin. Yəni, amma bu qədər məqam, bu qədər yüksəlişin nəticəsində Allahın əmrini pozduğuna, itaətsizlik etdiyinə görə olduğu yerdən məqamdan indirilmiş. Allah buyurdu, فَحْبِتْ مِنْهَا فَمَا يَكُونُ لَكَ أَنْ تَتَقَبَّرَ ف۪يهَا فَقْرُجْ اِنَّكَ مِنَ الصَّاغِرِينَ Sən kiçildilmiş, alçaldılmışlardansan və orada bu etdikləri əməllərin qarşılığından Allahdan istədi ki, qala ənzirni ilə yomi yubasın. Allah, mən ki sənə bu qədər ibadət eləmişəm, bu ibadətlərimin, əməllərimin qarşılığında səndən istəyim var. İstəyirəm ki, insanları dirildəcəyin günə qədər, yomu məbus, o ki, qəbirdən qalxıb həşrə gedəcək, o günə qədər məni diri saxla günən. Bu qədər əməl eləmişəm, əməlimin indi qarşılığını verməlisən. Qarşılığı mən səndən istəyim budur ki, məni insanlar diriləcək günə qədər saxla. Qala innəkə minəl munzərin. Allah buyurdu ki, sən artıq həmin günə qədər qalanlardansan. Qala fəbimə əğvaytəni ləaqodənə ləhum sıratikəl müstəqim. Dedi, mən də sən ki, bu mağamdan məni saldın aşağı, Allahla danışır. Deyil, mən də bunun qarşılığında qiyamət edən onların o qəbirdən qalxan gününə qədər dayanacam sirat-əl müstəqim, yəni sənin düz yolunda sənə doğru gələnləri saxındıracam, yollarından azdıracam. Sirat-əl müstəqim düz yolda dayanmaq, o deməkdir ki, yəni şeytan həmişə insanı pisliyə vadar etmir. Bəzən də yaxşılıqdan saxlayır. Yəni, məsələn, qeybət eləmək günahdır, yalan danışmaq günahdır, vəsvəsə eləyər, naməhrəmə baxmaq, bunları edər. Amma bəzən düz yolda dayanmaq nədir? Məsələn, boş vaxtın var, namaz qılmaq istəyirsən, qəzalarından qılmaq istəyirsən, bir vəsvəsə eləyər, qılmaq istəyəndə deyər ki, hələ vaxta var da qılarsan, tələsdirən yox, hələ qəzada onsuz da vaxta var. Əda deyir ki, vaxtından gecikmisən və yaxud da etməsən, gecikərsən. Məsələn, Quran oxumaq səvab bir işdir. Götürüb oxumaq istəyəndə fikri yayındıra bilər. Örgənmək məsələsi, örgənmək istedadın var. Amma bugün sabah baxırsan 50-yə, 60-a çatmışsan, elə bugün sabah deyə hələ oxumadığın kitab, roman, qazet, həll eləmədiyin krossvord qalmayıb, amma hələ bir dəfə əlvə Quranı alıb oxumadın. Şeytan bu kimi şeylərdən də səni saxlaya bilər. Yəni, məhz həmişə pisliyə vadar deyil. Ləaqudən nəsaratikəl müstəqim mənasında, yəni sənin düz yolunda əyləşib, oturub dayanacaq, onları sapındıracaq, azdıracaq mənası budur ki, hətta onları yaxşı iş görməkdən belə çəkindirəcəm, uzaqlaşdıracam. Və baxsaq, Sümmələ atiyənəhum min beyni əydihim və min xəlfihim ən əymanihim və ən şəmailihim və la tecidu əksərəhum şakirin. Buyurur ki, bəzilərinin önündən, bəzilərinin arxasından, sağından, solundan, yəni hər tərəfdən. Şeytan əslində güclü rəqibdir, ha? Bəzən görürsən ki, bir idmançı bəlli olub ki, hansısa bir gün yarışa çıxacaqsa, yarışa çıxmazdan öncə rəqibinin bütün yarışlarını izləyir. Bütün yarışlarını izləyir. Məsələn, deyək, 50 görüşü olubsa, onun 40-ında qələbə, 10-unda məqlub olubsa,
qələbələrinə baxır, görür ki, məsələn, adətən sol əllə endirdiyi zərbə nəticəsində rəqiblərini məğlub etmiş. Və məğlubiyyət tərəfinə baxanda görür, məsələn, sağ qabırğa nahiyəsində vurulan zərbələr nəticəsində zəifləmiş. Yəni, güclü tərəfi onun sol əli, zəif nöqtəsi isə sağ qabırğa nahiyəsi. Demək, bu rəqibindən ringdə vuruşarkən, savaşarkən, yarış zamanı özünü sol əlindən qorumalı və məqam fürsət düşdükdə onun sağ qabırğa nahiyəsindən zərbə endirməlidir ki, rəqibini neynəsin? Məğlub eləsin. Bu məlun şeytan güclü rəqibdir. Hər birimizin zəif nöqtəsini bilir. Kimisində yalan zəif nöqtədir. Kimisində musiqi. Görsən, gözəl ibadəti var, ağlayan gözü var. Amma musiqisiz qala bilmir. Məsələn, maşında baxırsan, elə sağa-sola gedəndə musiqinin xodun verib, ya evdə qulaq asır. Məsələn, bəzisində fərqli cəhət, zəif nöqtə, hər bir şey yerindədir. Naməhrəm mövzusunda. Hərədə bir zəif nöqtə. Birində görsən, zikri də var. Zikirlə yanaşı, məsələn, söyüşsür, xoşa gəlməz ifadələr işlədir. Yəni, hərənin, məsələn, ibadət yerində ticarətçi düzür istəyirəm, burada ticarətçi olan qardaşlarım var, onlara dör sözüm. Yəni, adətən bu cürdür. Deyəndə deyir, məsələn, bizim iş belədir ki, yalan danışmasıq, sata bilmərik. Məcburuq ki, yalan, deyir Allah keçsin də günahımızdan. Yəni, bilirəm yalan danışıram, olmaz. Amma bilə-bilə yenə danışıram. Yəni, indi tərənin bir ilişib qaldığı bir yer var da. Bilə-bilə, nəyin ki, bilməyə bilir. Yəni, hərənin o zəif nöqtəsini, məlun şeytan bildiyindən hərəni elə o zəif nöqtəsindən də vurar və məqlub edər. Çox sadə bir yanaşım eləyək. Mən istəyirəm, necə azdıran mərhələ-mərhələ Adam və Həvvanın yoldan çıxarma səbəblərinə baxaq və yadımızda saxlayaq ki, bu məlun şeytanın taktiki gedişləri necədir? Yəni, bəni adamı bəşəri necə azdırır, necə yoldan çıxardır? Əgər ilk öncə baxsaq, Allah Teala Həzrəti Adəm və Həvva əleyhissalamlara nə buyurdu? Orada buyurdu ki, ya Adəm, Oskun əntə və zovcükəl cənnə, sən və sənin zovcən, Həvva, qalın cənnətdə fəkula min heysu şeytuma. Nədən istəyirsiniz yiyin? Bu cənnət sizin, bu bağ, bu meyvələr, bu ağaclar, güllər, çiçəklər, hamısı sizin. Və la təqrəbə hazihi şəcərə, fətəkuna minə valimin. Amma bu ağaca yaxınlaşmayın. Nədən istəyirsiniz yiyin? Amma bu ağaca yaxınlaşmayın. Burada bir psixoloji tendensiya, yanaşım var. İnsanı nədən çəkindirirsənsə, insanda ona maraq oyanır. Məsələn, çox sadə, məcazi eşqilərdə, üzr istəyirəm böylərimdən, bizi dinləyən ana və bacılarımızdan, məcazi eşqidə görsən ki, bir oğlan bir qız aşıq olur, ya qız oğlana. İllərlə ta həsrət, gecə günüz fikri ilə yata bilmir, məcazi eşqdə, həqiqi eşq Allahla bəndə arasında olan eşqidir. Amma qovuşandan sonra görürsən, artıq o dəyər, o qiymət illərlə ki, fikir, təxəyyül vardı, amma o yoxdur. Artıq mühüm olan, nail olduqdan sonra onu dəyərli olaraq saxlamaqdır. Yəni, insan əldə etdikdən sonra bəzən o dəyərli sandığını dəyərsizləşir, qiymətli bildiyini qiymətsiz sanır. Həzrəti Adəm və Həvva əleyhissalamlara Allah buyurdu ki, Nədən istəyirsiniz yiyin, istifadə edin, amma bu ağaca yaxınlaşmayın. Əgər yaxınlaşmış olsanız, fətəkuna minə zalimin, nəfsinizə zülm etmişlərdən olarsınız. Bax, buradan belə deyəcəyim sözdür. Şeytan indi Həzrəti Adəm və Həvvəyə necə təsir etmiş? Fəvəsvəsə ləhumə şeytan, liyubdiyə ləhumə mağvuriyə ənhumə ənsovatihimə, qalə mənə haqquma rabbukuma ənhazı hişəcərə. Deyirik, siz bilirsiniz ki, Allah niyə sizi? Bəzən görsən, o şeytan, iblis və onun övladlarından olar, bəzən də insanlardan olar.
Yəni Qur'an-ı Kerim sonuncu surə, sonuncu ayəsi. Nas surəsinin 114-cü surənin 5-ci ayəsində Allah nə buyurur? Minəl cinnəti və nas. Şeytan həm insanlardan ola bilər, həm cin tayfasından ola bilər. Yəni belə deyil ki, sən yaradılışda, görkəmdə insansansa şeytan olmaya bilərsən. Yəni əməldə, fikirdə şeytan elə icraçısı, onun fikri baxımından, əməli baxımından əməllərini həyata keçirən. Görkəmdə insan, amma həqiqətdə elə əməl və fikir baxımından şeytanla səndə heç fərqli tafot olmaz. Ona görə vəsvəsə eləyir. Birinci şeytanın vəzifəsi insana vəsvəsə etməkdir. Favasvəsə ləhumə şeytan gəlir buyurur ki, qalə mənə haqquma rabbukuma ənə hazihi şəcərə. Niyə Rəbbiniz sizi bu ağaca yaxın durmaqdan, bu ağacdan, bəzilər deyir buğd idi, bəzilər deyir üzüm idi, hər halda, yəni nəhy olunmuş ağaca bilirsinizmi niyə yaxın dur? İlla antakuna mələkeyn. Əgər siz ona yaxınlaşsanız, deməli birinci vəsvəs eləyir, insanın qəlbində şək şübhə yaradır. Sonra deyir, əgər siz yaxınlaşmış olsanız, İkinizdən mələkə çevirlərsiniz. Allah istəmir siz mələk olasınız deyə deyib bu ağaca yaxınlaşmayın. İkinci vəsvəsə edəndə sözü buyurur ki, Əbtakuna minəl xalidin. Əgər siz bu ağacdan yemiş olsanız, vəd, yalan vədlər verir. Əgər bu ağacdan yemiş olsanız, behişdə, cənnətdə həmişəlik qalanlardan olacaqsınız. Allah siz ikinizin də mələk olmasını və həmişəlik behişdə qalmasını istəmir deyə bu ağaca yaxınlaşmayın sizə söyləmiş, nəhy etmiş. Və ardıca və qasəməhuma inni ləkuma ləminən nasihin. Ardıca da pıçıldayır qulaqlarına ki, deyir, mən sizə nəsiyyət verənəm, sizin yaxşılığı istəyir. Bəzən görsən, bəzi insanlar bir sözlər deyir, bir pıçıltılar eləyir. Sonra deyir, mən səni istəməsəydim, bu sözü deməzdim. Yəni, insanda o işə qarşı təşviq və təhrik və inam hissi yaradır. Deyir, mən sizin ikinizi də istəyənəm. Fədəllahuma və qururun fələmma zaqə şəcərətə bədət ləhuma soğatuhuma və təfiqə yəxsifanə aleyhima min varəqil cənnə. Deyir, elə ki, şeytan onları o sözləri ilə o ağaca yaxın durmağa sövq etdirdi, o ağacdan qidalandıqdan sonra onlar çılpaq şəkildə bir-birlərini gördükdə və cənnət ağaclarının yarpaqları ilə özlərini örtdülər və nadahuma rəbbuhuma. Allahdan səda gəldi. Rəbbləri onları nida edərək səslədi ki, ələm ən hakuma ən tilkuma əşşəcərə. Hər ikinizə o ağacı nəhy etməmişdinmi? O ağacdan qidalanmayın, o ağaca yaxın durmayın deyə deməmişdim mi? Və qul ləkumə innə şeytanə ləkumə adubun mubin. Sizə şeytan sizin aşkara düşməninizdir deyə deməmişdim mi? Bunları söylədikdə qala rabbənə zələmnə anfusana. Allah, biz nəfsimizə zülm eləmişik. Və illəm təğfir lənə və tərhamnə lənəkunənə minəl xasirin. Allah, əgər bizi bağışlamasın, bizə rəhm eləməsin, biz ziyan çəkənlərdən olarıq. Demək, burada şeytanın gedişlərində ilk öncə insana vəsvəsə edər, vəsvəsə edəndən sonra özünü mən sizin nəsihət verəniniz deyəm və o tərəf istəmir deyə qarşı tərəfi kiçiltməyə çalışar və bunu da unutmayaq ki, məlum şeytan elə Allah yolunda olanların daha çox sorağına getmiş. Yəni Allah yolunda olmayan zatən onsuz da şeytanın davamçısıdırsa, onun yolundadırsa, onda onun işi yoxdur ki. Onun işi məhz elə Allah yolunda olanlarlandır. Ona görə çalışaqın şeytanın hilə və vəsvəsələrinə allanmayaq. Çünki Allah açıq aşkar İnnehu ləkum adubun mubin deyərək Qur'an-ı Kerimdə bizə söyləmiş. Hətta hədislərdə var, Ağa Rəsulullah buyurur, qala Rəsulullah, beynəmə Musa ibn İmran calis, Musa ibn İmran, Həzrət Musa Peyğəmbər bir gün bir daşın üstündə əyləşmişdi.
İza akbele iblis ila an qale lehu Musa fe akbirni bizden billezi iza eznebehu İbn-i Adem. Deyir, Hazreti Musa Peygamber bu iblisi tanıyanda ondan soruştu ki, mənə de görüm o hansı günahdır ki, o günahı Adem övladı etdikdə, o daha da kiçilər və alçalar. Fəqalə izə əcəbəthu nəfsuhu və stəksərə əmələhu və sağırı fi eynihi zəmbuh. Deyir, əgər insan etdiyi əməli gözündə böyüksana və günahını da kiçik sana. Deyir, mən, yəni şeytanın işi azdırma səbəblərindən, yollarından da biri budur ki, insanın etdiyi əməli gözündə böyüdər, günahlarını isə kiçildər. Məsələn, çox sadə bir misal nümunə vuraq ki, aydın olsun. Namaz qılır, məsələn, şeytan bunun namaz qılmasını gözündə o qədər yüksəldər ki, deyər, məsələn, heç başqaları verir ki, Allah'a namaz qılmır, ibadət eləmir. Amma sən ibadətdəsən, itaətdəsən, sən Allah yanında məqam sahibisən, böyük insansan, şəxsiyyətsən. Bəzi günahlar ki eləyir, məsələn, naməhrəmlə danışır, naməhrəmə baxır, musiqi dinləyir, o əməlin gözündə kiçildə deyir, sən bu əməlin nədir ki, məsələn, başqası zina eləyir, başqası, məsələn, adam öldürür, baş kəsir. Sən ki, o gün günahları eləmirsən, başqası yetimin malın mənimsəyir, məzlumun həqqin yiyir. Sənin bu əməlin hara, onların əməli hara. Yəni, insanın etdiyi günahı onun gözündə kiçiltməklə etdiyi günaha davamlı şəkildə adət etməsinə şərait yaradır. Və olmuş bir hadisələrdən birini də nəql eləyək. Tarixdə yazırlar, bir gün Həzrəti İsa əleyhirrəhmə iblislə qarşılaşır. Məlun iblisin şeytanın əlində 5 ip olur, rəngli ip olur. Və Həzrəti İsa aleyhissalam soruşur ki, bunlar nədir? Cavabında deyir ki, bunlar hərəsi bir müxtəlif müştərilərin bir ipidir. Bu ip vasitəsilə ataram boyunlarına, özümə sarı tərəf çəkərəm deyə. Soruşduqda bir-bir deyir, bu birinci ip zülm ipidir. Deyir, bunun müştəriləri kimlərdir? Yəni, kimlərlə bunu öz tərəfinə çəkib Allahdan uzaqlaşdırarsan, deyir o qüdrət söz sahibi olanlar, şahlar, sultanlar, məmurlar, onlar ki, bütün güc, struktur, qüvvə onların əlindədir. Məzlumun haqqını mənimsəməsi ilə, ədalətsiz davranışı ilə, haqsız rəftarları ilə mən onları özümə çəkərəm. Bu iplə yalnız o söz sahiblərini, qüdrətli şahları, padşahları, məlikləri, kralları, məmurları özümə çəkərəm və Allahdan uzaqlaşdıraram. İkincisi, kimlərdir buyurur ki, bu ikinci ip, eqoist, təkəbbür, xütbəsənd insanların, o kənd xudalar, məsələn görürsən, müəyyən bir işi tapşırmaqla, elə bilir, Bağdatda kör xəlifə burada da bu. Elə yeri, göyü, asımanı bu yaradıb. Amma düşünmür ki, Firona verilən səltənət heç sizin heç bir milyonda bir üzə verilməyib. Amma bugün hanı? İkinci, başlarına ataraq öz tərəfimə çəkdiyim kənd xudalar olar. O müəyyən işlərdə, vəzifədə olanlar. Və üçüncüsü həsəddir, paxıllıqdır. Buyurur, bunun müştəriləri də, alıcıları da elm əhlləri, alimlərdir. Görərsən, digər insanlarda da paxıllıq olar, amma alimlərdə daha çox olar. Yəni, elm əhlində şeytan vəsvəsə eləyər, bir-birinə qarşı o həsadət hissi yüksək olar. Dördüncüsü, xəyanətdir. Deyir, bunun da müştəriləri, tüccarlar, tacirlərdir. Görürsən, adətən 20 illik, 40 illik dostlar, qardaşlar belə ticarətdə görürsən, bir-biri ilə qanlı bıçaq olur. Yəni, heç anda bir düşmən olar kimi düşmən bir-birinə kəsilmir. Ticarətdə xəyanət və sonuncu iblis Həzrəti İsa aleyhissalama buyurur, bu 5-ci ipsə məkir, hilə ipidir. Bu da qadınlardır. Odur ki, qocalarımızın
Mən rəhmətli nənəmlə eşidərdim ki, ölənlər üz rəhmət deyərdi. Əgər yadıma salsam, qocaların yadında qalsa köməkli eləyirlər. Amma bu hissəsi yadımdadır. Deyərdilər, bəylər qəzəbindən, gör əzabından, bir də məkir zənən. Bir neçə belə bir sözlər var idi. Bu hissələr yadımda qalıb. Gör əzabından, bəylər qəzəbindən, yəni xanların, bəylərin qəzəbindən və bir də məkri zənəndən, yəni zənənin, zənən xanımda onun hiləsindən, məkrindən. Bu 5 dəstəni söylüyür, amma bir olmuş hadisəni də deyəm, sözümü bitirəm. Allah rəhmət eləsin dahi şəxsiyyətləri, o cümlədən təşəyyü aləmində məruf və məşhur tanınmış böyük müstəhidlərin belə ustadı və bugün əsərləri elmi hövzədə tədris olunan şəxsiyyətlərdən biri Ayətullah Şeyx Ənsari. Demək, tələbələrindən biri bu Nəcəfdə olduğu zamanda, deyir, mən mərhum Şeyx Ənsaridən dərs alırdım, bir gecə yuxu aləmində, aləm rüyada gördüm ki, yuxuda əyan oldu bu şeytandır, əlində bir neçə ip var, amma o iplərin içərisində bir yoğun ip var, qalın bir ip var. Deyir, mən bunları soruşanda, dedim, bunlar nədir? Dedim, mən bunlarla insanları öz tərəfimə çəkirəm. Deyir, diqqətmə o yoğun və qalın ip çəkdi. Əgər hamısı eyni olsaydı, nazik, hamısı qalın, o qədər, amma içində biri fərqli olduğu üçün diqqət cəlb edir. Deyir, bəs o yoğun ip, deyir, bu sənin ustadın, Şeyx Ayətullah Ənsarinin ipi idi. Deyir, qaldım belə. Dedim, bəs mənim ipim? Dedi, sən ipsiz də elə gəlirsən, sənin ipin yoxdur. Deyir, yuxudan ayıldım. Çox təəccüb elədim ki, Allah, bu nə yuxu idi mənim gördüyüm belə. Səhər durur, gəlir ustadı Ayətullah Şeyx Ənsarinin yanına. Deyir ki, ustad, mən yuxu gördüm. O yuxuda da deyir ki, mən bu iplə onu bazara çəkdim, amma sonda qalib gəldi, ayrıldı, qayıtdı, getdi, sona qədər gətirə bilmədim. Gəlir, yuxunu danışır, Ayətullah Şeyx Ənsari əleyhir-rəhmə ustad tələbəsinə deyir ki, bəli, keçən gecə bir hadisə baş vermiş. Mənim evdə xanımım xəstə idi, Allah bütün xəstələrimizə şifa versin, iltiması dua edənlərə, bilxüsus Allah bu günün hörmətinə dərdi bilinən, bilinməyən xəstələrimizə Allah şifa versin. Deyir, xanımım xəstə idi, evdə də pulum yox idi, amma əmanət pul var idi. Əmanətdə gələk sahibindən icazə alasan, mal-imam imiş. Deyir, mal-imam idi, əmanət idi. Deyir, dərman almağa pulum olmadığı üçün gəldim, o pulu götürdüm. Biraz gəlmişdim, öz-özümə düşündüm ki, Allah, bəlkə mən elə bu gecə ilə öldüm. Qiyamətdə mən bu pulun sahibinə nə cavab verirəm? Deyir, qayıtdım. Gəldim, xanımı yenə narahat olaraq gördüm. İkinci dəfə yenə götürdüm, gəldim yarı yoldan. 3 dəfə bu hal təkrarlandı. Yəni, 3 dəfə götürdüm istifadə edəyəm. Amma təkrar qoydum ki, Allah, bu əmanətdir. Məni əmin bilib bu pulu mənə veriblər. Mən əgər bunu sahibinə, müstəhəqqinə, yiyəsinə çatdırmasam, dünyamı deyirsəm, qiyamət günü Allah o sirləri aşkar eləyər. Mən tanıdıqlarımın yanında, tələbələrin yanında, mənə ehtiram edən, mənə güvənən, inanan insanların yanında xəcalətli şərməndə olaram. Və yuxunun yozumunu, təbirini bu cür söyləyir. Doğrudan da bu hadisələr bizim həyatımızda örnək və nümunə olsun deyə qeyd etdik. Və son olaraq Həzrəti Yəhya salamullah əleyhin hadisəsini deyəm və dua edək, vaxtımız da keçir. Bir gün Həzrəti Yəhya salamullah əleyh məlun iblis şeytanla qarşılaşdıqda soruşur ki, mənim hansı xislətim sənin xoşuna gəlir, hansı xislətimi görəndə sevinirsən, deyirsən, ehtiyatı saxlayırsan, amma bir hərəkətin məni sevindirir.
Hazreti Yahya aleyhisselam çok yiyen olup tarihte yazıblar. Deyir, sən çox yiyəndə mən sevinirəm. Deyir, niyə? Deyir, çox yiyəndə ağırlaşırsan, ibadətdə süslü edirsən. O süslü yarananda mən də sevinirəm. Buradan bir nəticə çıxarmaq olar ki, çox da yeyib ibadətdə süslü, görsən yeyibsən, o beynə siqnal ötürür də, o tibbi cəhətdən məlumdur hər. Görsən, hələ bir mütəkkədən də axtarsan, bir sağa soluğa, atıb bir uzanaraq yiyəsən, istifadə eləyəsən. Həqiqətdə, əgər insan acmadan süfrəyə yaxınlaşmasa və doymadan süfrədən kənarlaşa bilsə, o sağlamlığını təmin etmiş olar. Yəni, biz bəzən, bəlkə də çox vaxt, əksər hallarda acmadan süfrəyə yaxınlaşırıq və doyduqdan sonra belə kənarlaşır. Yəni, doymadan yox, doyduqdan sonra. Odur ki, əgər insan tam acıb yiyərsə və doymadan kənarlaşa bilərsə, o ibadətində də, Allaha itaatində də sağlam, dürüst olar. Allahdan diləyək, Allah bizi şeytanın hilələrinə, onun vəsvəsələrinə uyub, onun yolu ilə, ardı ilə gedənlərdən etməsin inşallah. Doğrudan da qısaca sözümüzün əvvəlinə qayda, məlun şeytan yalnız insanın fikrində vəsvəs eləyə bilər, onun əməli baxımından onu icra etdirə bilməz. Yəni, sonda icra edən mənəm. Əgər icra etdirən o olmuş olsa, qiyamət günü Allah məni mühakimə edə bilməz. Deyərəm, Allah mən eləməmişəm, o elətdirib. Yəni, şeytan yalnız insanın fikrində təsirə malikdir. Əməli baxımından mən özüm seçim edirəm. Odur ki, müxlis olanlar, əməlində ixlaslı olanlar heç zaman onun fikri təsirlərinə uyaraq fikri əmələ keçirmir. Yəni, əmələ keçirənlər artıq Quran-ı Kərimdən biz bir ayəni qeyd etmişdim, orada deyəm, elə ki, məlun şeytan bir əməli insana gördürür, vəsvəsə eləyir. Quran-ı Kərimdə mübarək Həşr surəsinin 16-17-ci ayəsinə baxsaq, Kəməsəl izqalə lil insanı kfur, insana deyər kafir ol, Allahı inkar etdirər, fələmma kəfərə, elə ki, insan kafir oldu, qalə inni bəri ümminkə, inni əxafullah rəbbəl aləmin, deyər, mən aləmlərin Rəbbi olan Allahdan qorxuram. Sən özün Allah inkar elədin. Yəni, o işi sənə gördürər, çəkilib kənarda dayanar. Yenə də sonda nəticədə əzab sənin özün üçün olar. Demə, buradan bu ayədə istinad etdikdə, Həşr surəsi ayə 16-17, məlum olur ki, şeytan yalnız insanın fikrində təsirə malikdir. Əməli baxımından heç bir təsirə malik deyil. Əgər biz əməldə ediriksə, sonda deyirik, Allah şeytana lənət eləsin. Bəli, eləsin. Amma burada şeytanlıq bir şey yoxdur. Elə sən öz əməlindir. Şeytana lənət düşür. Amma bunu etdirən o deyil. Sən özün eləmişsən. Bəzən etdikləri də şeytanın boynuna yıxırsan, ona yükləyirsən. Amma onun heç orada bir işi yoxdur. Allahdan diləyək, Allah bizi onun xalis bəndələrindən qərar versin. Dini İslama qüvvət versin. Dinin düşmənlərini məhvinə abud eləsin. Zəmanə imami ağamız imami zəman əleyhissalamın zuhurunda təcil eləsin. Qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Cəmiyyətimizi bir-birinə rəufi mihirban eləsin. Ölərki günədək bizi dini İslamdan, Qurandan, Əhl-i Beytdən ayrı salmasın. Övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara gözəl övlad payı verməklə onları sevindirsin. Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz xüsusilə həkimlərdən əlini, ümidini üzüb həkimlər həkmi olan Ulu Tanrıya ümid bəsləyənlərə Allah şifayı acil kəramət. Allahdan diləyək,
Allah cəmiyyətimizin sayını günü-gündən artıq eləsin. Amin. Bütün məscidlərimizin təmir-bərpa işlərində xidmətləri, zəhmətləri olanların mallarına, ömürlərinə Allah bərəkət versin. Amin. Allahdan diləyək, zəmanə imamının zuhurunda təcil eləsin. Amin. Bizlərin xəta nöqsan günahlarımızı bağışlayaraq, o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar versin. Amin. Muhammed o al, Muhammedə üç uzalı Muhammedi sələvası üstünə. Amin. Mm-hmm.